Xaloğlu, ətini necədir o güllərin? Ha, ətirindən danışmır. Süper ətiri var. Hala oğlum, bu hansaydı? May ayıdır xaloğlu, may ayı. Dostlar, bildiğim şey var, artık mayın ikisidir. Ve dostlar, güllerin bak size bu vakti en çok güller açan vaktidir. Ama bize gelen sorularda çok sordu ki, bize de gülme ki, yayın ortasında gül açsın. Niye? Çünkü hamı yayda bakımda olur. Güle deyip bakak deyip sayfetler həzz alan. Dostlar bak, Jasmin dostlar, bu vaxtda gül açır, istəsəz yıl ayında da gül açır dostlar. Süper. Ətindən də dayanmaq olmaz. Qiymətlərimiz də nədir? Köhnə qiymət. Amma nədir? Kampanyamız devam edir dostlar. Fərqi yox. İstəsəz böyükdən də. İstəsəz dostlar. Belə balacalarından da alsaq. Və bunlar da diyorsunuz dostlar. Hamısı üzərində bol güllük və hamısı dostlar. Qarlı yetişən ağaçlardır. Və dostlar bir biləsin qiymətsin 10 manatdır. 3 tane alana bir tane kızın hediye. Bundan güzel kampanyalar. Gel yapalım da.